Selamun aleyküm. Bu yakınlardan Kali bir YouTube kanalında böyle bir video rastıma geldi. Noyabr'ın 16'sında baş vermiş hadiselerden sonra orada Azerbaycan jurnalistleri çekiliş yapardılar. Bu nadir hallarda baş veren sevindirici bir işti ki, əhalimizi ordunun etdiyi işlerden haberdar edildiler. Bu verilişte beni çok məqamlar maraqlandırdı ve ona ait video qurmağa çalışıram. Ama burada farklı bir şey gördüm. Bu gördüğünüz ustaca çekilmiş yollardı. Bu kadar xeritədən hərbi postlarımıza, hərbi bazalarımıza gidən yolları baxmışam. Bu kadar mükemmel yollar az rastıma gəlir. Neden bu yollar ustaca çekildiğine maraqlandım. Bir başka xeritə ilə şəxsən bax bu Pereval yolunun 3-5 günə qurulduğunu gördüm. Və bu yoldan başqa da Qızıl Təpiyə qalxan belə bir Pereval yolunu 5-6 günə hazır olduğunu gördüm. Bu demektir ki, burada çok güclü mütəxəssislər işləyib. Çok güclü iş gedib. Öz-özümə düşündüm ki, Azərbaycan ordusu mütəxəssis mi dəvət edir pozisiyalarına yol çəkməyə? Çok sevindim. Ona görə bunu sizinlə paylaşmaq istədim. Sonra peyk xəritəsinə baxdım həmin yeri və indi sizə göstərim orada mən nə gördüm. Sizə də maraqlı olar. Aparıcı dediyi kimi bu dağın adına Kilsəli dağ deyə 2780 metr okyan səviyyəsindən yüksəklikdədir və bir başqa yol da göstərim sizə. Yüksək postumuza qalxan bir yoldur. Qısa müddət etkilmiş, istifadəyə verilir. İyun aylarında bir həftənin içində hazırlanmış bir yoldur. Qızıl Təpə dağına qalxır və gözəl bir iş gedibdir burada. Yollardan bu qədər danışmağımın səbəbi nədir? Yaz aylarında bir tikinti ustası dedi ki, Laçından Naxçıvana yol tikirik. Düşündüm ki, yəqin ki, yanlış eşidib, Laçından Naxçıvana necə yol gedirlər. Bugün xəritədə bu qədər nizamlı, intizamlı yolları görəndən sonra həmin ustanın sözü yadıma düşdü və sizə mən burada işləyən texnikaların çoxluğunu, böyük yük maşınlarıdır. Gördüyünüz kimi. Dağdan yolları bərkitmək üçün materiallar daşıyırlar, yol enləndirmək üçün, yol bərkitmək üçün təpəxırı deyilən materialdır. Və xəritə bu şəkil 9-cu ayda çəkilib. 9-cu ayda belə bir mükəmməl yol hazırdır artıq. Minkənddən 16 noyabr hadisələri baş verən yerə və bu yerdən də daha sağ tərəfə Sərhət boyu yol gedir. Mənim düşüncəmlə, yəqin ki, bu yerdən Naxçıvanı birləşdirməyə yol dikilir. Demək ki, Azərbaycan hökuməti Türkiyə, Rusiya və Ermənistanın razılığı ilə bu yerdən Naxçıvana yol çəkilir. Sərhədə kimi çatdırılıbdır bu iş. Amma ki, erməni müxalifət, ermənilərin içində olan barış istəməyən qüvvələr bunun qarşısını almağa çalışır. Keçmiş müdafiə naziri öz başına etdiyi Qaragölün ətrafında post qurmağı və buralarda təxribat törətməyə çalışması həmin yolu təhlükəyə atır və həmin yerdə şəhidlərimiz oldu, silahlı toqquşma oldu. Gələcəkdə bu yollarla hərəkət edəcək insanlarımız burada şəhid olan qardaşlarımızın ruhuna fatihə oxuyar. Onlara qiyabi də olsa təşəkkürünü bildirər ki, belə bizi Naxçıvanla birləşdirən yol üçün onlar canlarını fəda elədilər. Allah şəhidlərimizə rəhmət eləsin. Gördüyünüz kimi bu yer Şahbuzdur. Naxçıvandan Şahbuza gözəl asfalt yol gəlir. Şahbuzdan da M13 yoluna kimi yol gəlir Naxçıvandan. Sadəcə həmin yoldan 14 kilometr bu Qızıl Təpə dağı yaxınlığına yol çəkiləsidir ki, Azərbaycanla Naxçıvan birləşsin. İnşallah tezliklə o məsələ həll olunar və həll olunmağa da gedir. Azərbaycanın istəyi sadəcə odur ki, bu yol necə ki ruslar 5 kilometr enində toxunulmaz ərazi saxlayıblar ermənilər üçün Laçın koridorunda. Azərbaycan da eyni o statusda burada yol istəyir. Bu insan yaşamayan bu çöllü ərazidən 5 kilometrlik koridor istəyir ki, təhlükəsiz bu yollar istifadə olunsun. Buna qarşı ermənilər narazılıq edir, çünki bu yol yoldan keçəndə maddi maraqları var ki, bu yoldan tamojna qoysunlar, torpaq bastı istəsinlər, pul qazansınlar bir sözlə. İnşallah xeyri olar, yol açılarsa həm Naxçıvanımız bizə yaxınlaşar, həm Laçınımız bizə yaxınlaşar, həm Qarabağımız bizə yaxınlaşar. Belə Bakıdan səhər çıxaraq gün ortaya ya axşama Naxçıvana və oradan da Türkiyə getmək mümkün olar. İnşallah o günü də görərik. Sağ olun, salamat qalın.